Kız. Açın mı kaçırttılar? Horuz bağına kadar bizi tutmazsalar, ben onda sen hal almam. Hansısa şerefsiz benim kızımı kaçırdı. Kızın kaçırdan oğlan benim. Üç olur abi. Facebook'ta bir tane yaxşı misal var. Deyir ki, əsr ki demir, elliyir. Səyləmə, mən dramın qızıyam. Oo, Nəyman Tüklüsdən qalsın. Aya, bu nədir? Eşkim! Mən qovarı qatırsam! Hər yaxşı oğlanın bacısı mənim bacımdır. 40 il boyunduruq altında sürünməkdənsə bir gün... keyf eləyə kim biləcək ya? Ay, qala qada qalıb yavay! Qada qalıb aynıymı? Hə, biz qovamıq ya, darbiza doxumuyumsan. Mən qaz tanıyanam. Sən ki, o boyda Facebook-da gəlib ibini mənə taftın. Mən onu da bildim ki, sən qaz tanıyansan. Elə bir maşın içində qışqırıblar.